Oğlun da bax idi, oğlun da döyüb işkəncə verdilər. İnan ki, dədəsini dizin qoydular yerə, oğlu onun başına şey elətdirdilər. O vəziyyətdə onun mındarladı oğul. Gör, yalandan cəmaat üstə şər yıxıb atanı oğul qarşısında görünə qaldılar. Oğlun inandırdılar ki, sənin atan erməni işləyibdi. Sənin atan vətən xainidir. Bəs onun sən başına şəməlsən. Oğlu inandırdılar, yəni atasının başına o şətdilər. Dedilər ki, elə bir atamı yanına gətirməmişdən ona dedilər ki, ana bacını gətirib gözünüzün qabağında pis-pis oyunlar asacaq başına. Ya bunu eləməlisən də. Elə denən ki, mənim atam məsələn xaincə, mən bunu eləyərəm. Mən də orada boyda işkəncəni görəndən sonra daha gözüm qorxdu düzü ki, bir oğraşlar eləyər də bu şərəfsizlər. Ondan sonra atama qarşı hərəkət elədim. Məcbur elədilər ki, başına işəməlisən. Ki, mənim atam xaindir, xainin axırı budur. Yəni şərəfsizlər məni hədələmişdilər ki, belə bir şey eləyəcək, anabazını gətirəcək. Ona görə mən məcbur qaldım ki, qoy nə olursa da elə bizə olsun, nə olsa bizə ölürük ta, ya öldürəcəklər, ya buraxacaqlar, heç bilmirdik ki, buraxacaqlar. Dedik, yəni ölsək də qoy ölək də, liqbollara heç nə eləməsinlər bu uğraşlar. Bu oyunu al ki, erməni yaşayacağım, onları işkəncə verir. Düzü mən qorxudum ki, körpəm oğlum, acım oğlu, qardaşım bunlar. Mən deyəsəm, erməniyə də işləmişəm, qoy məni öldürsünlər, aparsınlar, amma bu uşaqları heç eləməsinlər. Bu ünvanla, bu ağınla. Bunların yanı orada rəhmi gələr, bunlar da salpa hərəsinin bir otağa, orada işkəncə verirlər. Oğlumu gətirdilər, inandırmışlar ki, yəni atan erməniyə işləyir, oğlumun başıma işətdirmişlər. Belə naləyə xərəkətlər, nə bilim, yanamaq, ailələ, uşaqla, ki, ailənin uşağını hamısını vətən xayını çağırır, siz erməniyə işləyirsiniz və qorxuza, ürkü dəhlidir, belə. Bəzi zərə çəkmişlər öz müsahibələrində bildirirlər ki, xüsusilə əgər kimsə etiraf eləyirdisə ki, bəli, mən işləmişəm, onlara qeyri-etik və qeyri-əxlaqi işkəncələr verirlərdi. Məsəl üçün, butulkadır və yaxud da və s. və laxır. Siz də elə bir işkəncələrin şahidi oldunuzmu? Bəli. Şılanq, bax, bu dediyim hamam şılanqı yeridirlər, armatur yeridirlər, işkəncə verirlər. Fakt özümün də başıma gəldi.